أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم اجعلني فيه من المتوكلين عليك واجعلني فيه من الفائزين لديك وَجَعَلْنِي فِيهِ مِنَ الْمُقَرَّبِينَ اِلَيْكِ بِإِحْسَانِكَ يَا غَايَةَ الطَّالِبِينَ Amin. Ya Rabbel Alemin. Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem məscid əhlinə, sübhün bıçağında dilbər cuşələrimizdən fərq eləməz, hər kəs olduğu yerdən bizi izləyən hər kəsə. Allah'tan diliyək etdiyimiz duaları, kıldığımız namazları, tutduğumuz orucları, Qur'an-ı Kerim'den okuduğumuz ayetleri bizden ali dərəcədə qəbul edəsin. Allah mübarək Ramazan ayımızı və bu bayram günlərimizi bizlərə mübarək qərar versin. Allah'tan diliyək, Allah sona qədər bizə həmi mənəvi, həmi fiziki baxımdan, cismani və ruhani baxımdan sona dək bu ayın savab və fəzilətlərindən faydalanıb və savab və fəzilətlərindən sözün həqiqi mənasında yaxşı istifadə edən bəndələrindən qərar versin. Amin. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, bildiyiniz kimi artıq biz mübarək Ramazan ayının ilk 10 günlüyünü geri qoymaqdayıq. Yəni, üçdə bir hissəsi artıq geridə qalır, üçdə ikinci hissiyə qədəm qoyuruq və Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, 10 gündür boynumuza minnət qoyaraq, öz şəxsimə deyirəm, ömrümüzdən möhlət verərək, sizin kimi nurani çöhrələri görmək və sübhün bu çağında Allah, Peyğəmbər salavatullahın və məsum imamlarımızın Allahın salam və salavatı olsun onlara, onların kəlamını sizlə bölüşmə fürsətini bizə verib, bunun üçün Rəbbimizə sonsuz həmdələr, sənalar olsun. Bugün sizinlə mübarək ayın Mübarək Ramazan ayının 10-cu gününün duası ətrafında qısa və xülasə danışacaq. Çünki çox həmi etmirik ki, növbəti gün gələsiz, deyəsiz də uzun oldu keçən dəfə, bugün də uzun olar getməyək. Həm də ki, yaz yuxusu şirin olur da. İnşallah ki, hüceyrələrin bəzisi oyanıb, deaktiv olan hüceyrələr var. Yəni, İnşallah ki, amma həmd olsun gəlmişik bir araya, buradayıq, Rəbbimizə sonsuz həmdlər, sənalar olsun. İndi qardaşlardan biri bunu deyim, duaya keçim. İnşallah belə mürgüləyirdi çıxanda, dedim ki, belə nəsə bir mürgüləyirdim. Deyir, biz elə sizlərdən örgəşmişik ki, oruçtanın yuxusu da ibadətdir də, yəni elə istədim. Oturduğum yerdə də ibadətdim. Onun da ibadəti elə evdə eləsin, burada yaxşıdır, burdan yaxşıdır da. Bəli, Peyğəmbər alıb Peyğəmbərə sələvat şükür edir. Allahumma salli Muhammed və ali Muhammed. Allahumma cəalni fihi minəl mutəvəkkilin aleyk. Günümüzə belə bir möhtəşəm dua ilə başlayırıq. İlahi, ey mənim Allahım, bugün məni sənə təvəkkül edən bəndələrinin cərgəsinə daxil et. Və cəalni fihi minəl faizinə lədəyik. Ey mənim Allahım, bugün məni sənin huzurunda gözəl işləri görməyə müvəffəq et. Və cəalni fihi minəl müqarrabinə iləykə bi ihsanikə ya qayətə talibin. Ey arzu edənlərin son arzusu, arzu edənlərin son istəyi olan Allah, məni
öz ehsanınla yaxın bəndələrindən qərar ver. Amin. Günümüzdə üç dua etdik. Allahım, bugün məni sənə təvəkkül edən bəndələrinin cərgəsində sırasında yerləşdir. İkinci duamızda Allahım, sənin huzurunda salih əməl, gözəl, yaxşı əməl iş görənlərin cərgəsində yer ayır, pay ayır və bir də məni salih bəndələrindən qərar ver. Bir əməl etmək, bir də elə sonda bəndələrdən olmaq. İlk cümlənin üzərində bu gün dayanacaq. Deməli, az öncə qeyd etdik, biz artıq mübarək ayın ilk 10 gününü bitiririk, başa vururuq və artıq növbəti ilk 10 gün bitir, növbəti 10 günlüyə qədəm qoyuruq. Sanki insan burada bu geridə qalan o fiziki əziyyətini, məsələn, 11 ay sən rejimlə yeyib içmirsən, 11 ay sübhün bıçağında, məsələn, namaza dursan da, sonra yatırsan, oyaq qalıb dualar eləmirsən, yedikdən sonra orqanizm sübhün bıçağında biraz yatıb durandan sonra mədədə narahatçılıq ola bilər, özündə süslük və əzginlik ola bilər. Yəni, bədənin bu rejimə adaptasiya olması, uyğunlaşması da özü bir iradə istəyir insandan. Demək, sanki bu sözlə insan günlərin o fiziki əziyyətini mənəvi ləzzətlə qarşılayır. Yəni, 10 gün ki, artıq sən bu müəyyən narahatlıq, müəyyən çətinliklə ki, qarşılaşmışsan və burada belə bir dua edirsən. Allahümme cəalni fihi minəl mutavəkkilinə aleyk. Ey mənim Allahım, bugün məni sənə təvəkkül edən bəndələrinin cərgəsində qərarlaşdır, yerləşdir deyə. Və buradan biz istəyərik ümumiyyətlə təvəkkül nədir? Yəni, hər işdə Allahı vəkil tutmaq, hər işdə Allahı bilmək, bütün işləri Allaha həvalə etmək. Ümumilikdə Qurani şərifə və hədislərə biz nəzər salsa, Allahın səmavi kitabında və Qurandan əlavə olaraq hədislərimizdə də təvəkkül haqqında yetəri qədər məlumatlar, bilgilər var. Ümumilikdə belə deyək, təvəkkül tam qısa net olaraq desək, uca Rəbbimizə tam təslimiyyətdir. Yəni, büsbütün varlığı Allaha həval eləməkdir. Yəni, hər bir şeyi Allahdan gözləmək və hər bir şeyi Allahdan bilmək anlamındadır. Allahın qəza və qədərinə, təqdirinə təslim olmağa təvəkkül deyərlər. Biz Qur'an-ı Kerimdən təvəkkül edən insanların belə deyək, kimlər olduğuna və yaxud da ki, açıq aydın imanlı şəxslərin xüsusiyyətlərindən hesab olduğunu biz görürük və bu qənaətə gəlmək. Bir neçə ayə qeyd edib və onun ətrafında söhbətimi davam edəcək. Deməli, Qur'an-ı Kerimdə Mübarək Maidə Suresinin 23-cü ayəsinə diqqət etsək, orada Uca Rəbbimiz buyurur, وَعَلَى اللَّهِ فَتَوَكَّلُوا اِنْ كُنْتُمْ مُؤْمِنِينَ Əgər müminsinizsə, Allaha təvəkkül edin. Digər bir ayəti, Ali İmran Suresinin 122-ci ayəsində, وَعَلَى اللَّهِ فَلْيَتَوَكَّلِ الْمُؤْمِنِينَ وَعَلَى اللَّهِ فَلْيَتَوَكَّلِ الْمُؤْمِنُونَ Gərək müminlər Allaha təvəkkül etsinlər. Deməli, bu ayə, iki ayənin nəticəsindən təvəkkül iman əhlinin xüsusiyyətlərindəndir. Yəni, Allaha inanan insanların xüsusiyyətlərindən biri təvəkkül etməkdir. Və belə deyək, təvəkkül Allaha inam məcazi mənada nərdivanının
yüksek pillelerinde yer alan bir pillelerden biridir. Allah'a gedən, Allah'ı tanımaq və Allah'ın mütləq qüdrətinə inam yetirmək üçün Allah'a təvəkkül, məsələn, bizim xalqımızın leksikonunda, dilində bu çox söz işlənən. Məsələn, bir iş görür, deyir Allah'a təvəkkül, görürəm də görək sonu necə olar. Və yaxud da bir, hər bir sahədə deyir narahat olma, Allah'a təvəkkül elə, Allah kərimdir, Allah rəhimdir və s. Deməli, digər bir ayə də oxuyaq. Ənfal surəsinin 2-ci ayəsində Uca Rəbbimiz buyurur, İnnəməl mü'minunə ləzīnə izə zükirəllahu və cilət qulubuhum və izə tuliyyət aleyhim ayatuhu zadəthum imanən və alə rəbbihim yətəvəkkəlun. Müminin xüsusiyyətlərini Uca Rəbbimiz sayır. İnnəməl mü'minunə ləzīnə izə zükirəllahu və cilət qulubuhum. Buyurur ki, müminlər yalnız o kəslərdir ki, bu xüsusiyyət əgər kimdə varsa, İman əhlidir. Müminlər yalnız o kəslərdir ki, Allahın adı çəkiləndə Allahın heybət və əzəmətinə görə onların ürəklərində bir qorxu yaranar. Yəni, ürəkləri qorxudan əsər, titriyər, lərziyə gələr. Yəni, eyniliklə o Həzrəti İbrahim əleyhissalamın əhvalatında eşidibsiniz, bilirsiniz, bir dəfə qoyun otararkən görür bir dağın ətəyindən səs gəlir. Subbuhun, quddusun, Rabbul mələikəti və ruh, paçdır, müqəddəsdir, bütün eyv və nöqsanlardan münəzzəhdir, təmizdir, Allahın sifətləridir də. Həzrət İbrahim əleyhissalam deyir ki, bilmirəm sən kimsən, amma sən mənim yaradanımın adını çəkirsən. Bu gördüyün sürünün tən yarısını sənə verirəm, mənim yaradanımın, Rəbbimin adını bir də çək. Mələk imtihan edərdi Həzrət İbrahim əleyhissalamı. İkinci dəfə buyurur, Subbuhun, quddusun, Rabbul mələikəti və ruh, paçdır, müqəddəsdir, ruh və mələklərin Rəbbi olan Allah. Həzrət İbrahim əleyhissalam buyurur ki, mən bu sürünün qalan tən yarısını da sənə bağışlayıram, mənim yaradanımın adını bir də çək. Mələk səslənəndə Subbuhun, quddusun, Rabbul mələikəti və ruh, paçdır, müqəddəsdir, ruh və mələklərin Rəbbi olan Allah. Həzrət İbrahim əleyhissalam deyir ki, daha mənim sənə verəcək dünya malından bir şeyim qalmadı, elə nəyim vardı bu sürü idi. Amma yəqin ki, sənə bu sürünü idarə eləməyə, otarmağa bir çoban lazımdır. Mən də oğlum bu sürünün çobanı, amma mənim yaradanımın adını bir də çək. Baxın, ayət-i şərifədə buyurur, İnnəməl müminun əlləzinə izə zükirəllah və cilət qulubuhum. Müminlər yalnız o kəslərdir ki, Allahın adı çəkiləndə onun heybət və əzəmətindən onların ürəkləri əsər, titriyər, lərziyə gələr. İkinci xüsusiyyəti Uca Rəbbimiz sayılır. Buyurur və izə tuliyyət aleyhim ayatuh zadəthum imanən. Elə ki, Allahın ayələri oxundu, yəni Allahın ayələri oxunduğu zaman onların imanları daha da artar, daha da çoxalar. Yəni Allah kəlamı eşitdikcə Allaha olan inamları daha da çoxalar. Və ələ Rəbbihim yətəvəkkəlun. Onlar öz Rəblərinə təvəkkül edərlər. Deməli, Allahın adı çəkiləndə qəlblərinə bir lərzə gələr. Allahın əzəmət və heybətindən. İki, Allahın ayətləri oxunduğu zaman həmin ayələr onların imanlarını daha da artırar. Bu iki. Üçüncü məsələ, onlar Allaha nə edərlər? Təvəkkül edərlər. Deməli, göründüyü kimi, üç elə bu ayənin nəticəsi təvəkkül müminin xislətidir.
imanının göstəricisi və təqvanın ölçüsü olaraq bir meyar kimi göstərilir ayət-i şərifələrdən. Ümumiyyətlə, qısa, konkret təvəkkül nədir demiş olsaq, hədislərdə var bir gün Allah Rəsulu sallallahu aleyhi və aleyhi və səlləm vəhy mələyi Cənab-ı Cəbrail aleyhissalamdan təvəkkülün mənasını soruşur. Təvəkkül nədir deyə Cənab-ı Cəbrail cavabında Peyğəmbər salavatullaha buyurur ki, təvəkkülün mənası xeyir və ziyanı, mükafat və cəzanı insanların əlində olmadığına inanmaqdır. Yəni, insan buna inanmalıdır ki, xeyir və ziyan bizim əlimizdə deyil. Mükafat və cəza bizim əlimizdə deyil. Yəni, mükafat və cəza yenilməz qüvvət qüdrət sahibi Allaha məxsusdur. Əgər bir bəndə mərifətin bu mərhələsinə yetişərsə, yəni bu əqidəni özündə, bu inamı özündə formalaşdıra ki, doğrudan da mükafat və cəza bəndənin əlində deyil. Xeyr və şər bəndənin əlində deyil. Belə olan zaman təbii ki, insan heç vaxtı Allahdan qeyrisi üçün bir işi görməz. Allahdan qeyrisi üçün ümid bağlamaz. Biz bəzən qarşımıza bir çətin bir iş gələndə Allah keçsin, Allah bağışlasın bizi. Allahdan qabaq hansısa bir dostumuz o işi aşıra bilər deyə birinci ona ümid bəsləyirik. Deməli, təvəkkül mövzusunda bizim ciddi problemimiz var. Yəni, bu işi Allah həll edə bilər deyə ilk öncə Allaha deyil, hansısa bir dostumuz, yaxınımız maddi cəhətdən imkanı yaxşıdır deyə o mənə kömək edə bilər deyə və çox vaxtı da Allah belə bir vəziyyətdə onlarla bizi üz-üzə qoyur. Gedirsən, bu dəfə alınmaz, imkanım yox, çatdıra bilmirəm, ya vaxtında telefona cavab vermir. Sonda o ümidin oradan qırılanda yenə dönüş qaydış har olur? Allaha olur. Və Allah da həll eləyir, ha? O bəşərdir. Məsələn, biləndə deyir, xeyr ola, vaxtında mənə deməyibsən, gedib ona deməyibsən, indi o həll eləsin. Biz yenə Allaha dönəndə Allah o qədər şəfqətli, o qədər mərhəmətlidir ki, ondan qabaq başqasına üz tutduğu bildiyin halda bəzən elə tez də rəva eləyir, bilirsən, sanki o ədəblə cəzalandırması mənasında ki, elə sən vaxtında elə mənə üz tutsaydın, elə mən vaxtında bunu həll eləyərdim. Amma sən məni qoyub öz sinifindən, növündən olanın birinə. Odur ki, vəhy mələyi buyurur ki, əgər insan təvəkkülün bu mərhələsinə, bu qədərinə mərifət yetirmiş olsa, Allahdan qeyrisi üçün bir iş görməz. Yəni, riya baxımından da. Məsələn, tutaq ki, bir iş görürsən, cəmaat bilsin, görsün. Və cəmaat görüb bilib, sənə bir qədəri tərif deyər, o da yaddan çıxar, gedər. Amma Allah üçün eləsən, o qalar da, həmişəlik olar. Və mükafatı da daimi əvədi olar. Ona görə təvəkkül məsələsində təvəkkülü dərk eləyən insan Allahdan başqa heç kimsədən də qorxmaz, Allahdan başqa bir kəsin əlində də gözü qalmaz. Məsələn, o versin, ondan istəyin, həqiqi rəzzaq, ruzu verən Allahın olduğuna insan etiqad edib və ona təvəkkül edərsə, təbii ki, o zaman onun ruzi sıxıntısı da olmaz və qəlbi də rahat olar, tam təslimiyyət halına gələrsə, huzurdan başqa bir hal da ola bilməz. Deməli, biz bu hədis-i şərifdən, yəni Peyğəmbər salavatullahın vəhy mələyi olan Cənab-ı Cəbraildən soruşduğundan belə bir qənaətə gəldik ki, təvəkkül iman nərdivanlarından çox yüksək bir pillədə yer alır. Yəni, sanki imanın bir nərdivana bənzətmiş olsa, onun pillələrində bu təvəkkül məsələsi o yüksək pillələrdən birində yer alır. Və təvəkküllə bağlı
Həzrəti Yusuf əleyhissalamın qissəsindən bir neçə məsələyə toxunum və elə sözümü də bununla da bitirim. Bəli, ümumilikdə qeyd etdik ki, təvəkkül imanın xüsusiyyətlərindəndir. Əgər bir insan Allaha tam təslim olarsa, başqasında gözü olmaz və bir işi də başqası üçün görməz. O Həzrət Yusuf əleyhissalamın qissəsində Allah onu Əhsənül Qəsəs adlandırır. Yəni qissələrin ən gözəli. Hərdən oxuyub oradan özümüzə notlar, mesajlar çıxarmalıyıq. Yəqin ki, filminə də, kinosuna da baxıbsınız. Bu qardaşları ki, bir yolla atalarını razı salırlar, Həzrəti Yaqub əleyhissalamı razı salırlar, gətirirlər Həzrəti Yusufu özləri ilə qoyun otaranda örüşəmi, çölləyəmi. Demək, 12 qardaş olublar. Qardaş insana arxadır, dayaqdır. Allah bütün yaxşı qardaşları var eləsin. Amin. Həzrət Yusuf əleyhissalamı onlar qoyur öz apardıqları məta, o veşin yanında mı deyim, azuqənin mi deyim, özləri ilə çölə apardıqları xurcunun mu yanında deyim. Onlar orada oynadıqda kənarda Həzrəti Yusuf əleyhissalam bir anlıq Allahdan təvəkkül, yəni işlərdə Allahdan əli üzüb, ümidi üzüb bəndiyə insanlara ümid bəsləməkdir. Yəni insanlardan əli üzüb Allaha ümid bəsləməkdir. Biz bəzən bu məsələləri qarışdırırıq. Həzrəti Yusuf əleyhissalam bir anlıq qardaşlarına baxır, deyir Allah, mənim ki bu qədər qardaşlarım var, mənə kim neyə bilər? Axı, 11 qardaş azdır. Deyir Allah, mənim ki bu qədər qardaşlarım var, kim mənə neyər? Yəni, burada köklənir qardaşlara və zaman keçir, elə qardaşlarının əli ilə quyuya atıldığıda bu söz yadına düşür və narahatçılıq halında kövrəlir və qardaşları ilə başa düşürlər ki, bunu quyuya atırlar deyə tək qalacaq, quyudan elə sağ çıxıb çıxmaması məlum deyil deyə və onu da oratmaqda məqsəd öldürmək deyildir. Yəni, atalarından uzaq tutmaq idi. Çünki bilirdilər, oradan keçən karvanlar orada dayanır, su götürəndə Həzrət Yusufu da çıxardarlar, özləri ilə aparıb qul bazarında satarlar və bizdən uzaqlaşar. Bu məsələ idi əslində. Deməli, quyuya atanda bu söz yadına düşür, qardaşları deyir, niyə narahatsan? Deyir, quyuya düşməyimə görə deyil, sizin məni quyuya atdığınıza da görə də deyil. Amma bir zaman vardı, siz oynayanda mən dedim ki, Allah, mənim ki bu qədər qardaşlarım var, mənə kim neyər? Amma bilmədim ki, elə bir gün mən qardaşlarımın əli ilə quyuya düşərəm. Baxın, yəni bir anlıq Allahdan təvəkkülü qırmaq, kəsmək, ümid elədiklərimiz, güvəndiklərimizlə qarşı-qarşıya gəlmək anlamına gəlir. Yəni, həyatda da belədir. Yəni, o belə deyir də, arxalandığın kölgəsinə daldalandığın bəzən görürsən ki, o düşündüyün kimi olmur. Bu, Allahın hikmət və qüdrətlərindəndir. Bəli, demək, sözümüz elə təbii ki, mövzu genişdir. Biz bu qısa elə dualarla bitirək. Üç cümlə günümüzün duasında var ki, Allahümme cəalni fihi minəl mutəvəkkilinə aleyh. Ey mənim Allahım, bugün məni sənə təvəkkül edən bəndələrinin cərgəsində yerləşdir. Və cəalni fihi minəl faizinə lədik. Bugün məni sənin huzurunda salih işləri görməyə müvəffəq elə. Və cəalni fihi minəl müqarrabinə iləkə bi ihsanikə ya qayətə talibin. Məni bugün öz ehsanınla yaxın bəndələrindən qərar verir. Ey arzu edənlərin ən son istəyi arzusu olan Allah. Amin, ya Rəbbəl, aləmin. İlahi pərvərdigara,
duada deyildiği kimi bizi nəinki bu gün, nəinki bu ay ömrümüz boyu sənə təvəkkül edən bəndələrindən qərar ver ki. İlahi Pərvərdigara, bir an belə səndən təvəkkülümüzü kəsməkinə. İlahi Pərvərdigara, bizləri sənə tam təslim olan qəza və qədərinlə barışan bəndələrindən qərar ver ki. İlahi Pərvərdigara, bu rəhmət, bərəkət, məğfirət ayında tutduğumuz orucuları bizdən ali dərəcədə qəbul elə. İlahi Pərvərdigara, ayın ilk 10 gününü ki geridə qoyduq, növbəti 2-10 günlükdə bizə həm ruhi, həm cismani gücü, qüvvəti ver ki, bu ayda nazil olan bütün savab və fəzilətlərdən faydalana bilək. İlahi Pərvərdigara, bu savablardan dünyasını dəyişən atalarımıza, analarımıza, haqqı boynumuzda olan qonşu, qohum, ustad müəllimlərimizə də pay ayır cinən. İlahi Pərvərdigara, şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, ailələrinə, körpə balalarına səbri əyyubi kəramət elə. Allah sübhün bu çağında bura Allah evinə cəm olan əzizlərimizin qəlbində nə hacəti, nə mətləbi, nə arzusu varsa rəva elə. Amin. İlahi iltimas-ı dua edənlər var, çətinlikləri, xəstə olanlar, evsiz olanlar, borcu olub qaytara bilməyənlər. Allah kimin nə növ çətinliyi var, bu ayın hörmətinə onlara yardım etkinən. Amin. İlahi, bizlər itiraf edirik, elə öz şəxsində, öz barəmdə deyirəm, əli boş, üzü qara günahkar bəndələrik. Allah, günahlarımızı bağışlamamış bizi bu aydan çıxarma cinə. Zəmana imamımızın zuhurunda təcil elə. Etdiyimiz duaların ali dərəcədə qəbuluna, Peyğəmbər və onun pak əhl-i beytinə 3 ucalı sələvat zikr elə. Allahumma səlli əla Muhammed və ali Muhammed. Elimizin, şükrümüzün, ibadətimizin ifadəsinin gün və günahması üçün salam. Allahumma salli ala Muhammad wa ali Muhammad. Allahumma salli ala Muhammad wa ali Muhammad. Salli ala Muhammad wa ali Muhammad. Allahumma salli ala Muhammad wa ali Muhammad. Allah razı olsun. Allahumma salli ala Muhammed ve ali Muhammed. Bəhsi çəkinlər, paylaşırlar, onların da selamətli üçün salavatı şükür. Allahumma salli ala Muhammed ve ali Muhammed. Allahumma salli ala Muhammed ve ali Muhammed. Kərbəla qardaşımız rəhmət çəkdi, salavat zikr etdirdi, özünün ailəsinin səlamətçiliyi, bir üsul bu cəmiyyətinə şəri adəti mətləbi var, rəva olmasından ötürü salavat zikr. Allahumma salli ala Muhammed ve ali Muhammed. Allah'ım, gel. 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 Gel.
Bir de sen. Bir de sen.